Fransada Evian'dakı bağın adı dekabrın 18-də bələdiyyə şurasında keçirilən müzakirələrdən sonra dəyişdirilir. Məsələ burasındadır ki, bağ Azərbaycanın tanınmış ədəbi Xurşid Banu Natəvanın adını daşıyırdı. Artıq girişdə qoyulan və bağın Natəvanın adını daşıdığı lövhə yığıltdırılıb. Parkın kimin adını daşıyacağı haqqında hər hansı məlumat olmasa da, yaranmış vəziyyət Fransanın nekkəsindən başqa bir şeyi ifadə etmir. Ancaq bu məqamda bir tarixi epizodu xatırlamaqdan fayda var. Mədəniyyət və incə sənət pərdəsi altında Fransa uzun əsrlərdir çox incə oynayır. Ancaq onun Afrikada başlayıb, Əlcəzayərdən keçib ta Türkiyəyə uzanan əllərində milyonlarla insanın qanı olduğunu tarix unutmur. Və bu davranışı ilə Fransa'nın gerçək Avropa Ermənistanı olması məsələsi də öz təsdiqini dəyiliklə tapmış olur. İllərdir ədalətsizliyə uğramış Azərbaycan isə Fransadan fərqli olaraq öz siyasi əqidəsinə və milli dəyərlərinə hər zaman sayğılı davrandığından bütün mədəniyyətlərə adekvat münasibət göstərib. Məsələn, Bakıda Fransa məktəbi fəaliyyət göstərir, erməni kilsəsi tarixi abidə kimi qorunur. Şuşadakı xristian kilsəsi yenidən restorasiya edilir. Ona görə yenidən ki, Fransa və digər müttəfiqlərinin ermənlərə göndərdiyi silahlara güvənən erməni separatçıları siyasi skandal yaratmaq məqsədi ilə 2020-ci ildə həmin abidəni raket atəşinə tutmuşdular. Bir qədər əvvəl Nikolay Sarkezinin Fransa prezidentliyi zamanında isə Fransanın tanınmış Figaro qəzetinin 2009-cu il 8 dekabr tarixli nömrəsində bildirilirdi. Paresin məşhurlu vur muzeyində İslam incəsənətinə həsr olunmuş yeni güşəsinin təmiri üçün Azərbaycan 1 milyon avro vəsait ayırıb. Bu vəsaitlə güşədəki qədim xalçalar kolleksiyasının da bərpa edilməsi mümkün olub. Yere gəlmişkən Azərbaycan prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva həmin güşənin açılış mərasimində şəxsən iştirak ediblər. Reallıq budur, konkret addım və əməllər. Ancaq təəssüf ki, Azərbaycan hər zaman sözü və əməli uzlaşmayan siyasi hiqqəli dövlətlərlə mücadilə aparıb. Bu da bir tarix və əsil ədalət mübarizəsidir sevindirici məqam odur ki bu mübarizədən qalib çıxan məhz Azərbaycandır. Cəlilə Mütəllimova, Vüsal Qarağa, Orxan Qəibov, AzTV xəbər.